أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين لا حول ولا قوه الا بالله العلي العظيم وصلى الله على سيدنا ونبينا محمد وآله الطاهرين اللهم وفقنا لما تحبه وترضاه السلام عليكم ورحمه الله عزيز مسلمان باقوا قardaşları bizi daim izleyen aziz tələbələri salamlayır və hər vaxtınız olsun Bildiyiniz kimi bizim bu dərslərimiz əqidəvi dərslər haqqındadır. Keçən dərsimizdə Allahın sifətləri barəsində bu məsələyə gəlib yetişdik ki, görəsən Allahın sifətlərini tanımaq mümkündür, yoxsa yox? Keçən dərside ətraflı olaraq danışıldı ki, bəli, Allahın sifətlərini tanımaq mümkündür və hansı yollarla bunu tanıya bilərik? Quran, peyğəmbərin səhih sünnəsi, əqli yolla və irfanı yol ki, kəşf və şuhud yoludur. Bunların vasitəsilə biz eləyə bilərik Allahın sifətlərini tanıyaq. Və həmçinin ətraf mühitdə, mühitdə, yaradılış aləmində insan öz vücudunda təfəkkür etməklə də Allahın sifətlərini tanıya bilər. Əlbəttə, bəzi sifətləri. Bugünkü bəhsimiz bu barədədir ki, çalı e, məalimləri arasında belə bir fikir vardır ki, və bu barədə bəhs edirlər ki, ayəyə görə sən Allah Mutaaləmin ə e, sıfatləri toqifidir yoxsa yox. Elə bu termində kəlam elmində gətirib toqifi olub olmamaq, yəni Allahın sıfatları toqifidir yoxsa yox. Əvvəl buna bu qısa izah verir. Baxın, toqifinin mənası budur ki, yəni bizim e, biz insanların, biz müsəlmanların haqqı yoxdur, hətta böyük alimlərin belə haqqı yoxdur ki, ə e, o sifətlər ki, Quranda gəlməyib, peyğəmbərin, məsumların kəlamında gəlməyib, bizim haqqımız yoxdur ki, bu sifətləri Allaha nisbət verək. Nümunə olaraq mən deyirəm, baxın, bir termin var, e, fəlsəfədə, İslam fəlsəfəsində vacibül vucud termini. Vacibül vucud termini ancaq-ancaq ancaq filosoflar Allah mutal barəsində istifadə edirlər və Allahdan başqa heç bir varlığa bu necə deyirlər, e, sifət ə itlaq olunmur, nisbət verilmir. Söz burdadır ki, əgər biz desək ki, Allah Mutaalın sifətləri təoqifidir. Bu surətdə vacib el-vücudu Allah haqqında istifadə etmək də düzgün hesab olunmur. Nə üçün? Çünki bu nəzəriyyə əsasən nə Quranda, nə peyğəmbərin kəlamında, nə Əyyəminin, yəni imamların kəlamında Allah barəsində vacib el-vücud termini gəlməmişdir əgər imamlar deməyibsə Allah muttahali Quranda özün vacib əl-vücud sifəti ilə vəsfləndirməyibsə bizim haqqımız yoxdur ki, bunu nisbət verək. Allahutaala. Bu axı mürəcibə vacibül vücud dedikdə elə bir varlıq nəzərdə tutulur ki, o varlıqda heç bir noksan sifət yoxdur. Yəni vacibül vücud barəsində biz keçən dərslərdə bəhs etmişdik. Vacibül vücud elə bir varlıqdır ki, kamalı mütləqdir, qudratı mütləqdir, ilmi mütləqdir, həyati mütləqdir. Heç bir noksan bu varlıqda yoxdur. Bu varlıq yeganə olaraq Allahutaala'dır. Bo ximmayaraqcı vacibəli vücud dedikdə işte, filosoflar bu mənanı nəzərə, nəzərə alırlar, amma əgər kəlam elmində biz qəbul etsək ki, Allahın sifətləri təوْqifi dir, yəni bizim haqqımız yoxdur, heç bir sifəti Allaha nisbət verəyik. Hətta o sifətdən məqsəd və məna, kamil bir məna olsa da belə. Amma yox, əgər biz desək ki, Allahın sifətləri təوْqifi deyil. Yəni əgər Ə Quranda bir sifət gəlməyibsə Allah barəsində, peyğəmbərimizin, imamlarımızın kəlamında Allah barəsində bir sifət gəlməmiş olsa da belə, amma əgər bir sifət xüsusi bir kəmala itlaq olunursa və müəyyən bir kəmaldan hekayət edirsə, biz eləyə bilərik bu sifəti Allah'a nisbət verək. Bəs buna əsasən iki nəzəriyyə var. Bəzi alimlərin fikrincə Allahın sifətləri təwqifidir. Quranda və Əhləbeyt Əleyhissəlamın əziz peyğəmbərimizin kəlamında gəlməyən sifətləri biz Allaha nisbət verə bilmərik. Hətta o sifət kamal xüsusiyyətinə maliç olsa da belə. Amma ikinci nəzəriyyə əsasən heç bir irad və işqalı yoxdur. Əgər bir sifət kamal mənasındadırsa və müəyyən bir kamal sifətindən xəbər edirsə, bunu biz Allaha nisbət verə bilərik. Hansı nəzəriyyə düzgündür, hansı nəzəriyyə düzgün deyil? Gərək biz bunu, bunun haqqında danışaq. O kəslər çi deyiblər ki, Allahın sifətləri toğluğu fidir, bizim haqqımız yoxdur. Quran və hədislərdə gəlməyən sifəti Allah'a nisbət verək. Onların ən möhkəm dəlillərindən biri Quranın Ə'raf surəsinin 180-ci ayəsində gələn ayədir. Bu ayəyə diqqət yetirək. Allah mətalb buyurur: "Əuzubillahi minəşşeytanir rəcim." Və lillahi'l-əsmaul-hüsnə fədu'ûhû biha və zərul-ləzîna yulhidûna fî əsmâihi seydzəvun məkânu yə'məlûn. Ayənin zahir tərcüməsi bundan ibarətdir. Buyurur ki Allah Mütəal üçündür. Əsmaul Husna gözəl isimlər, gözəl sifətlər. Keçən dərslərdə işarə olundu ki, ə, kəlam elmində və həmçinin Əhləbeyt əleyhissalamın kəlamında sifətlən ism eyni mənağa gəlir. Allahın sifətləri və ya da Allahın isimləri. Buyruq ki, Allah Mutaal üçündür gözəl isimlər. Pəs fəduhu biha Allahı o gözəl adları ilə çağırın. Və zərrul-lezina yulhiduna fi asma'i tercilun u isimlərdir ki, müşrik insanlar onların vasitəsi ilə Allahı, əlbəttə Allahlar yox, öz allahlarını çağırırlar. Seyyiduzəbən məqanun u əməlun ayənin davamında çı insanlar etdiyi əməllərin müqabilində mükafatlandırılacaqlar və yaxud da cəza alınacaqlar. Bu ayənin zahiri mənasıdır. Bu ayə necə dəlalət edir ki, bizim haqqımız yoxdur ki, Allahı Quran və hədislərdə gəlməyən sifətlərlə çağıraq. Ayənin zahirinə diqqət yetirəm. Buyurur ki: "Əl-əsmau'l-husna, lillahi'l-əsmau'l-husna." Yəni Allahın xüsusi adları var. Bu xüsusi adlarda gözəl adlardır. Yalnız və yalnız Allahı bu adlarla çağırın. Ayənin zahirinə baxanda bunların sözünün bizə ilə haqqı olmağı nəzərə gəlir ki, nəzərə çarpurur ki, bəz bizim haqqımız yoxdur Allahı başqa adlarla çağıraq. Bu E, istidlar o surətdə düz ola bilər ki, ərəb dilində deyirlər ki, əl-əsmanın əvvəlində gələn əlif lam artiklı müəyyənlik mənasına gəlir. Buna deyirlər əhdi e, zehni ya əhdi huzure. Yəni əgər burada əlif lam artiklını əhd götürsək, bəli, bunların sözü həqiqətdir. Yəni Allahın müəyyən adları vardır. Yalnız və yalnız Allahı bu adlarla çağırin. Və həmin üçün əgər e, bu e, bu istilərlə, bu kəlmələdə biz diqqət edirəyik, ayənin davamında buyurur ki, və zəruləzînə tərk ilün. Yəni bu adlardan başqa adla haqqınız yoxdur ki, Allahı çağırasınız. Amma bu nəzəriyyənin sahibinə böyük alimlər cavab veriblər. O cavablardan biri budur ki, bu əlif lamçi deyil, əl-əsmaul-hüsna şəlməsin əvvəl əlif lam gəlir. Bu əlif lam əhd deyil müəyyən adlar nəzərdə tutulmur bəlkə burada cinsdir cinslə istiqraq mənasında yəni hər bir adın ki gözəldir gözəl olan adların hamusu ilə biz eləyə bilərik Allahı necə, necə deyirlər çağıraq və bu əsasda əgər bu əlif lamı biz cins götürərsə hər bir ad deyincə Cəmal Allahın cəmal sifətindən hekayət eləyər, biz onun vasitəsilə biz Allahı çağıra bilərik. Hətta əgər Quranda gəlməsə belə, hətta əgər hədislərdə gəlməsə də belə. Bəs bunu əsasən bunların bu ayəyə olan istidlalı düzgün hesab olunmur. Amma o ki ayənin dav davamında gəlmiş ki, hər adından və bütbərəslərin çağırdığı adlarından Allahı çağırmayın. Onlardan da məqsəd budur ki, yəni əgər, yəni müşriklərin zamanında, Cəhiliyyət dövründə Allahın bəzi adlarından istifadə edərək, o adlardan bəzilərini öz bütlərinə qoymuşdular. Məsələn, Allahın Əziz adından götürülmüşdü, Uzza gəlməsin, özlərinin bütlərinə bu adı qoymuşdular. Və yaxud da onlar gəlirdilər, elə şeylərindən Allahı vəsf edirdilər ki, Onlar nöqsandır Allah üçün. Allah Mutaal məsələn Quranda ayə vardır. Məkaru və məkarəllah vallahu xeyrul makirin. Məkr kəlməsi deyəndə istər istəməz insanların zeihnində bir hiyləgərlik gəlir. Amma Allah Mutaala bu nöqsan mənada olan məkr kəlməsinə Allaha nisbət etsək bu düzgün deyil. Ayə də buna işarədir bir mənada əlbəttə bizim haqqımız yoxdur o sifətlər ki nöqsan vardı o sifətlərdə, nöqsan olduğu halda bunu biz Allaha nisbət verək. Hətta, hətta mən bu qədər deyərdim. Baxmayın ki, ilim sifəti, qüdrət sifəti, həyat sifəti, bunlar kemal sifətlərdir. Amma insanlarda işlədilən mənada bunları əgər biz Allaha nisbət versək, bu da düzgün deyil. Bu da necə deyirlər, Quran bunu nəhy edir. Bu cür Allahı vəsf etməkdən bizi nəhy edir. Bəs buna əsasən bu nəticəyə gəlirik ki, Allahı e, həm Quranda gələn, həm hədislərdə gələn sifətlərlə çağırmaq olar. Bu sifətləri Allah'a nisbət ver vermək olar. Həmçinin o sifətlər ki, Quranda gəlməyib, hədislərdə gəlməyib, amma xüsusi çamala itlaq olunur. Bu cür, bu cürə, bu kimi sifətləri də biz Allah'a nisbət verə bilərik. Necə ki, bizim böyük alimlər, filosoflar e, öz kalamlarında, e, öz kitablarında Allah Mutaala vacib el-vucud, kemal-i mutlaq, mutlaqul kemal və bu kimi kəlimələrlə istifadə edərək Allaha nisbət verirlər. Lakin kamil bir sifəti, onun noksan cəhətlərini qoyurlar Xanara və kemal sifətlərini Allaha nisbət verirlər. Əlbəttə bizim böyük alimlərdən o cümlədən Allame Tabatabai təbə, öz kitabında buyururlar ki, Ehtiyat budur. Çünki bəzi alimlər icazə vermirlər. Buyurur ki, ehtiyat budur ki, biz dua edəndə, xüsusən munacat məqamında Allahla munacat etdiyimiz vaxt o sifətlərlə Allahı çağıraq ki, peyğəmbər o adları ilə, o sifətlərlə Allahı çağırıb və yaxud da mənsum imamlar o isimlərlə, o adlarla Allahı çağırıb. Həmçinin Allah mutal Quranda özünü vəsfəttdiyi sifətlərlə biz Allahı çağıraq. Amma əgər Dua məqamında biz o sifətlər ki Allah təala Quranda gətirməyib, peyğəmbərimiz buyurmayıb, məsum imamlarımız buyurmayıb, onların vasitəsilə məsələn deyək ki ya vacib-ül vücud. Bu cəhalamla biz Allah'a xitab edək, munacat vaxtında bu ehtiyata uyğun hesab olunmur. Bəs əsl nəzəriyyə, əqli baxımdan bu düzgündür ki, hətta Quranda gəlməyən kamal sifətləri də biz Allah'a nisbət verə bilərik. Elmi bəhslərdə heç bir işğalı yoxdur. Ə e, amma dua məqamında, munaqəət məqamında ehtiyat budur ki, ancaq və ancaq Allahı o adlarla çağıraq ki, Quranda gəlib, hədislərdə gəlib və məsumların şalamında gəlib. Bəs buna əsasən bu nəticəyə gəldik ki, baxmayaraq ki, Allah Mütalanın isimləri, sifətləri təvqifi deyil, amma buna baxmayaraq e, munaqəət vaxtında gərək biz Allahı Quranda gələn adlarla çağıraq. Buraya qədər demək olar ki, bizim bəhsimiz Allahın sifətlərinin təوْqifi olub-olmaması barəsində tamam oldu. Bu bəhslərdə hamısı müqəddimə xarakteri daşıyırdı Allahın sifətləri barəsində. Biz gələn dərsimizdə inşallah Allahın sifəti, subutiyyi, zatiyyəsi ilə başlayacağıq ki Allahın sıfatı subuti zatiyətinin birincisi ilmdir, ikincisi qudretdir, üçüncüsi həyatdır. Bir-bir bunların haqqında geniş surətdə bəhs edəcəyik. Bura qədər bizim bugünkü vaxtımız tamam oldu. İnşallah gələn dərsimizdə siz əzizlərin xidmətində. Oları xələl üçün sağ olun. Vəsalamun aleykum və rəhmətullahi və bərəkatu.